Səhnəmizin azad ruhlu, kinomuzun emosional, qətiyyətli qadın siması, xalq artisti Şəfiqə Məmmədova. 1945-ci il martın 30-unda Dağıstanın Dərbənd şəhərində dünyaya göz açır. Orta məktəbi bitirdikdən sonra Bakıya gəlir və Mirzağa Əliyev adına Azərbaycan Dövlət Teatr İnstitutunun musiqili komediya aktyoru fakültəsinə qəbul olur. Gözəl səsi, çalışqanlığı ilə fərqlənməyi bacaran gənc aktrisa, kurs tamaşalarındakı ifası ilə rejissor Tofiq Kazımovun diqqətini cəlb edir və görkəmli sənətkar onu musiqili komediya fakültəsindən Akademik Milli Dram Teatrına aktrisa kimi dəvət edir. 1968-ci ildə teatrın truppasına qəbul olunan Şəfiqə Məmmədova burada Hamletdə Gertruda, Canlı Meyiddə Maşa, Xəyyamda Sevda, Dəli Yığıncağında Pırpızsona, Bağlardan Gələn Səsdə Gülcan, Aydında Gültəkin kimi onlarla təkrarsız obraz yaradır. Aktrisa özünə məxsus oyun tərzi ilə həm tamaşaçıların rəğbətini, həm də teatrşünasların müsbət rəyini qazanır. Anarın Şəhərin Yay Günləri pyesi əsasında qoyulan tamaşadakı Dilarə roluna görə isə dövlət mükafatına layiq görülür. Geniş auditoriya aktrisanı Bizim Cəbiş Müəllim filmində yaratdığı obrazla tanıyır. Sənətkar filmdəki mükəmməl oyunu ilə tamaşaçıların qəlbində həmişəlik yer qazanır. Aktrisa həmçinin Ad Günü, Dədə Qorqud, İstintaq, Qaraca Qız, Çarvadarların İzi ilə, Xoşbəxtlik Qayğıları və s. filmlərdə çəkilir. Rasim Ocağovun İstintaq filmindəki roluna görə SSSR-i dövlət mükafatı alır. Şəfiqə Məmmədova 1974-cü ildə əməkdar artist, 1982-ci ildə isə xalq artisti fəxri adları ilə təltif olunur. 13 illik yaradıcı fəaliyyətdən sonra aktrisa ailə qayğıları ilə əlaqədar teatr və kinodan uzaqlaşır, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində pedaqoji fəaliyyətə başlayır. Aktrisa məşhur teatr rejissoru və aktyor Mehdi Məmmədovun həyat yoldaşı olub. Bu nigahdan onların Ülvi adlı oğlu var. Ülvi Mehdi də kino sahəsində çalışır. İkinci evlilikdən isə aktrisanın Teymur adlı oğlu var. İctimai fəaliyyətlə də məşğul olan Şəfiqə Məmmədova 1995-2000-ci illərdə Milli Məclisin deputatı olur, elm, texnika, memarlıq, mədəniyyət, ədəbiyyat üzrə dövlət mükafatları komissiyasının üzvü kimi çalışır. 2012-ci ildə isə Azərbaycan Respublikası Kinematoqrafçılar İttifaqının ilk sədri seçilir. Şöhrət və şərəf ordenlərinə layiq görülən aktrisa son dövrlər film təkliflərindən imtina etməsini ona uyğun ssenari və rolların olmaması ilə əlaqələndirir. Çox maraqlı ssenari olmalıdır ki, belə uzun fasilədən sonra özümə çəkilməyə icazə verim. Bu rol mənim bioqrafiyamda, yaradıcılıq yolumda böyük sıçrayış yaratmalıdır. Bu gərək mənim zirvəm olsun. Əks halda çəkilməməliyəm.